Bloomberg verdiği haberde bildirilir ki, Avrupa enerji şirketlerinin borcu 1,7 trilyon doları yükselip Bloomberg iyulun 18'inde bildirib ki, neft ve gaz kıymetlerinin artması sebebinden Avrupa enerji şirketlerinin ümumi borcu 1,7 trilyon avroya çatıp, 2020-ci ile kadar bu rəqəm 2 defa az idi. Agentliyin məlumatına göre şirketler 2022-ci ilin ilk 6 ayında 45 milyard avro istiqraz ve 72 milyard avro kredit toplayıb. Sektör daha 24 milyard avro vəsait cəlb etməyə hazırlaşır. Bloomberg'in məlumatına göre böhrandan sağ çıxmaq üçün Almanya'nın Uniper şirketine təxminən 9 milyard avro, Çexiyə, CSP ise 3-ə qədər vəsait lazımdır.